Moto yürüyüşe gedirik. Eşan müəllim. Sağım mələkçi. Nə varsınız, vəziyyət? Maxlı gəlmiş ya. Gəldik də qədər saxdıq. Gəl. Hələ məyə gözlədik. Ha canan. Ha buradayım mən. Sən getsən qatqaya bax gəl. Bisiklete yarar. Eşen, biz ora girek. Bunlar hamısı bir yerde kalsın. Biz ora girek. Çizərcə, keç ola. Qabağa keç, qabağa ola.
verin abi.